Gəncənin Xanarxı şəhərin qədim suvarma şəbəkəsindən biridir. Mənbəyini Gəncə çayından götürən, uzunluğu 17,6 km, su keçirmə qabiliyyəti 3,5 kubmetr olan və 1700 hektara yaxın əkin sahəsinin suvarılmasında istifadə edilən Xanarxı yerli sakinlərinin bağ sahələrinin suvarılması məqsədilə istifadə edilir. Təəssüf ki, tarixi əhəmiyyətə malik Xanarxına bu gün lazımı diqqət göstərilmir. Gəncənin Poş qəsəbəsi sakinləri bildirir ki, yağıntılar zamanı Xanarxı daşaraq çəv ətrafdakı həyat evlərini zibil və çirkab suları ilə çirkləndirir. Hər dəfə bu təbii fəlakətlə bağlı bizim evimizi su basır. Üstə fövqəladə gəlib çəksə də, neynəsə də, yəni ziyan evimizə olur da, evin padvalına olur, zirzəmi olur, evin məhləmizi su basır. Neçə səfərdə içəridə qalmışıq. Belə basır, məhlədən dolur, daşır, bütün tökülür. Yəni heç kim də nə gəlib maraqlanmır, nə bələdiyyəsi olsun, nə heç kim. Heç bir idarə, icra hakimiyyəti heç kəsdə maraqlanmır. Arxın vaxtı-vaxtında məişət tullantılarından təmizlənməməsi ərazidə xoş olmayan mənzərə yaradır. Bu isə arxın ətrafında yaşayan sakinlərinin antisanitar şəraitdə yaşamasına və ətraf mühitə ciddi zərər vurulmasına səbəb olur. Sakinlərin sözlərinə görə arxın keçdiyi küçələrdə zibil qutularının sayı kifayət etmir və ya vaxtı-vaxtında təmizlənmir. Bizim burada ən böyük problemimiz bizdə zibil bacokları yoxdur. Bu Poş qəsəbəsinin bütün məhlələrində yaşayan insanlar zibili Xanarxına atırıq məcburən, çünki atmağa başqa yerimiz yoxdur. Problemlə bağlı aidiyyəti qurumlar arasında koordinasiyanın olmaması sakinlərin haqlı narazılığına səbəb olur. Bu kanalın ən çox keçən hissəsi Gəncə şəhərinin payına düşür və bizim üçün də narahatçılıq olan məsələlərdən biri budur ki, əsas da Bayan küçəsində zibil qutularının olmamağıdır. Biz bir neçə dəfə rəsmi aidiyyəti orqanlara müraciət eləmişik ki, bura zibil qutularından təmin olunsun. Çünki vətəndaşlar biz tuturuq, bəzilərini xahiş eləyirik, bəzilərinə deyir ki, bura suya zibil atmayın. Onlar da bizə iradlarını bildirirlər ki, küçələrdə zibil qutuları yoxdur. Və bunun qarşısını almaq üçün aidiyyatı qurumlar bizə kömək eləsələr çox gözəl olur. Müqayisə üçün onu deyə bilərəm ki, Göygöl ərazisində artıq Üçtəpələrdə və Üçtəpələrdən biraz aşağıda Gəncə ərazisində zibil qutuları olduğundan oradan çox bizim müşahidələrimizə görə çox zibil atılmır. Ən çox bizim üçün çətin olan yerlərdən biri Bayan küçəsidir və Poş qəsəbəsidir. Və bir neçə dəfə də bunun şahidi olmuşuq, özümüz monitorinqlər keçirdik, yoxlamışıq. Həqiqətən də ən çox zibillənən, yəni suya məişət tullantılarının atılması ərazisi Bayan küçəsi və Poş qəsəbəsidir. Sakinlərin sözlərinə görə problemlə bağlı aidiyyəti qurumlara müraciət ediblər. 16 ildə Poş qəsəbəsində yaşayıram. Biz zibildən çox çətinlik çəkirik. Xanarxımız aşanda biz burdan o yüzden keçə bilmirik. Ya iki əqabı getməlidir, ya xidmət gəlməlidir. Bizim yollarımıza neçə ildir şikayətlər deyirik, baxan yoxdur, eləyən yoxdur. Yəni bizim şikayətimiz odur ki, ora zibil qutuları qoyulmalıdır, yollarımız düzəlməlidir. İtlər çoxdur, yolda it dəhşət çoxdur. Neçələrini də tutubdur, zəhd eləmişik, doktorlara da getmişik. Heç bir yer bizə bir cavab vermir. Yəni bizim heç bir işimizə baxan yoxdur, burada insan yaşamır. Kimin cibində pulu var, maşına minib gələcək. Kimin cibində pulu var, su işlədəcək. Kimin cibində pulu var, maşına verəcək, mənim zibilimi apar. Bu yaşayışdır. Məsələ ilə bağlı Gəncə Şəhər Mənzil Kommunal Təsərrüfat İstehsal Birliyindən bildirirlər ki, aidiyyatı qurum xan arxında mütəmadi olaraq təmizlik işlərini həyata keçirir. Apardığımız monitorinqlər zamanı məlum olub ki, adı çəkilən Arx Göygöl rayonunun və Gəncə şəhərinin keçən hissəsində sakinlər tərəfindən məişət və digər tullantılarla çirkləndirilməyə məruz qalır. Təkcə onu demək kifayət edir ki, ötən il yaz mövsümündə yağan yağışlar nəticəsində Xan arxında məişət və digər tullantılar səbəbindən şəhərin Bağmalılar yaşayış məntiqəsində arxın daşması müşahidə olunmuşdur. Bu da evlərə və şəhərin infrastrukturuna ziyan vurmuşdur. Bütün bunlara baxmayaraq Gəncə Şəhər Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyi mənbəyini Gəncə çayının Firuzabad qəsəbəsində yerləşən su qurğusundan götürərək şəhərin bir sıra küçələrindən keçən Xan arxında mütəmadi olaraq təmizlik işlərini həyata keçirir. Sakinlər məişət və digər tullantılarını təyin olunan zibil konteynerlərinə deyil, məhz arxa atmalarına üstünlük verirlər. Nəticədə isə arxda xoşagəlməz mənzərə və daşqınlar olur. O ki, qaldı Xan arxını keçdiyi küçələrdə məişət tullantıları üçün nəzərdə tutulan konteynerlərin olmaması məsələsinə, bu haqda MKTİB həmin ərazidə yaşayan sakinlər tərəfindən heç bir müraciət daxil olmayıb. Əksinə,
MKTİB şəhərin təmiz saxlanılmasında və sakinlərə müxtəlif kommunal xidmətlərin göstərilməsində maraqlı qurumdur. Vətəndaşlarımıza xahiş eləmək istəyirəm ki, həqiqətən də bu su müqəddəsdir, olmaz suyu zibilləmək. Bu su bəzi insanların məişət suları üçün istifadə olunur. Bu, böyük bir əraziyə xidmət göstərir. Buna zibil atmasınlar. Mən artıq dərəcədə xahiş edirəm. Hər bir vətəndaşımızdan, hər bir sakinimizdən ki, suya zibili atmasınlar. Bu bizim üçün çox böyük və ciddi bir problemdir.